Paytaxt Bakıda artıq ikinci dəfə keçirilən ticarət festivalı bütün dünyanın diqqət mərkəzindədir. Bir sıra nüfuzlu şəxslər festival haqqında fikirlərini bölüşüb. Bakıda artıq ikinci dəfədir keçirilən Bakı Ticarət Festivalı kifayət qədər diqqət cəlb edə bilib və uğur qazanıb. İstər festivalda iştirak edən turistlər, istər dünya mediası, istər nüfuzlu şəxslər regionda ilk dəfə keçirilən Bakı Ticarət Festivalının böyük önəm daşıdığını, uğurlu layihə olduğunu vurğulayıb. Hələ ilk festival zamanı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Bakı Ticarət Festivalı haqqında danışmış və Bakı Ticarət Festivalı kimi tədbirlərin Azərbaycana turist axınına səbəb olacağını bildirmişdi. Bundan əlavə ATƏT-in Minsk qrupunun sabiq həmsədri Matthew Bryce, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Moldova filialının rəhbəri Aurelio Grigoriu uzun illərdir Azərbaycan muğamını ABŞ-da, Kanadada, Avropada təmsil edən, bütün ömrünü milli muğamımıza həsr edən Jeffrey Verbach, İSESCO-nun baş direktoru Əbdüləziz Osman Əltüfeyciri, dünyaca məşhur müğənni və bəstəkar Sami Yusif də Bakı Ticarət Festivalı haqqında danışıb və bu tədbiri yüksək qiymətləndirmişdilər. Ötən festivalda olduğu kimi bu dəfə də oktyabrın 15-də start götürən ikinci Bakı Ticarət Festivalı da hər kəsin diqqət mərkəzində oldu. Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaral bildirib ki, hazırda davam etməkdə olan festival birincinin məqsədinə çatdığını göstərmiş oldu. ATƏT-in Minsk qrupunun Amerika Birləşmiş Ştatlarından olan keçmiş həmsədri James Wallick isə Bakı Ticarət Festivalının möhtəşəm tədbir olduğunu deyib. Azərbaycanın Almaniyadakı fəxri konsulu Otto Hauser qeyd edib ki, festival dünyada hər il daha çox tanınacaq, bununla da böyük turizm potensialı olan Azərbaycana daha çox turist cəlb edəcək. Təxminə və Zaur filmindəki Təxminə obrazını canlandıran aktrisa Meral Konrad hökumətin dəstəyi ilə keçirilən bu festivalın ölkə turizmi və iqtisadiyyatına böyük xeyir verəcəyini bildirib. Ötən ay Tiflis şəhər meri seçilən Gürcüstanın baş nazirinin keçmiş müavini Kaxa Kaladze ticarət festivalı ilə bağlı bildirib ki, bu festival Azərbaycan və turizmin inkişafı baxımından bütövlükdə region üçün yeni imkanlar açır. Bundan başqa Ərəb, Türk, Avropa, ABŞ və dünyanın bir sıra mətbu orqanları festivala böyük diqqət ayıraraq məqalələr çap edib. Bütün bu sadalananlar Bakı Ticarət Festivalının kifayət qədər nüfuzlu layihə olmasının, regionun ən güclü ölkəsi dünyada söz sahibi olan Azərbaycanın turizmə, iqtisadiyyata böyük diqqət ayırmasının göstəricisidir. Elman Bakuvi, ATV Xəbər.